Şəhid hesab olunan əskərimizdən şad xəbər var. Bir az son xəbər Aza istinadən xəbər verir ki, həmin əskər əslən Laçınlı olan Cümşüdlü Mehman Vüqar oğludur. O, Murovda ermənilərin müşahidə postunu dağıdaraq, Zəngilanda yaralanmasına baxmayaraq 4 gün açsız döyüşüb. Onu hamı itkin şəhid bilirdi. Amma 4 gün sonra məlum olub ki, qəhrəmanımız vuruşa vuruşa özünü xilas edib və arxada qalan dostlarını axtarıb tapıb. Ermənilər pusquya salsa da, o pusqudan çıxmağı bacarmışdı. Böyük sücayət göstərən əskərimiz hazırda sağalmaq üzrədir.